Qax rayonunda avtomobillər toqquşub. Hadisə nəticəsində ölən var. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilir. Bildirilir ki, rayonun Qum kəndi ərazisində Məhəmməd Xəlilovun idarə etdiyi Mercedes və Təbriz Məmmədovun idarə etdiyi Ford markalı avtomobillər toqquşub. Nəticədə Mercedesdə olan sərnişinlər rayon sakini Dilafət Xəlilova aldığı xəsarətlərdən xəstəxanada həyatını itirib. Bacısı İradə Əliyeva isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hazırda faktla bağlı araşdırma aparılır.